Futbol üzrə Avropa Çempionatı start götürüb. Ölkəmizdə keçirilməsi nəzərdə tutulan ilk oyunda isə Wales və İsveçrə millileri yüzə gələcəklər. Paytaxtımız artıq çempionatı qəbul etməyə tam hazırdır. Bakının mərkəzi küçələrində yarışda iştirak edəcək komandaların köynəkləri asılıb. Fəvvarələr meydanında Avro 2020 ilə bağlı xüsusi maket quraşdırılıb. Şəhərin mərkəzində üzərində Bakıya gələn komandalar və Bakı Olimpiya stadionunda keçiriləcək oyunların təqvimi həkk olunmuş böyük topda quraşdırılıb. Oyundan əvvəl ilk oyunun iştirakçıları Wales və İsveçrə komandalarının personajlarının paradı keçirilib. Hüseyin Cavid Parkında təşkil edilən parada hər iki kollektivi təmsil edən rəqqaslar, musiqiçilər, maskotlar və azarkeşlər cəlb olunub. Paytaxt sakinləri də çempionatın 4 oyununun Bakıda keçirilməsindən məmnunluğunu bildiriblər. Turnirin məncə gizli favorit Türkiyədir. Favorit təbii ki Fransa ilə mən İngilislərə görürəm. İngilislərin çox gözəl heyəti var. Son zamanlar Almaniyada çıxış edən oyuncuları, oradan gələn legionerləri var. Hər ikisinin var onların. Amma Türkiyənin nəyə görə ümid edirəm? Ən gənc və ən potensiallı və müdafiə xətti daha güclü olan Türkiyə gözləyirəm. Kimliyindən asılı olmayaraq, yəni hansı milli komandanın Bakıya gəlməyindən asılı olmayaraq, bu futbol sevən bir adam üçün söz nəsil mənasında bayramdır. Dünyanın yəni, milli miqyasında ən mötəbər çempionatlarından, turnirlərindən biri sayılır və ona ev sahibliyi eləmək, 4 maça canlı baxmaq, üstəlik öz şəhərində. Yəni, bu hissləri heç vaxt sözlə ifadə eləmək mümkün deyil. İlk oyunun iştirakçıları olan ölkələrin də azarkeşləri paytaxtımızdadırlar. Onlar da sevimlərindən qələbə gözləyirlər. Bakı haqqında məlumatım az idi. Bura İsveçrəni dəstəkləmək üçün gəlmişəm. İlk səfərimdir. Şəhəri çox sevdim. Gəzməli, görməli yerləri çoxdur. Ümid edirəm ki, komandamız üçün düşərli olacaq və biz qələbə qazanacaq. Bakıya ikinci dəfədir gəlirəm. Şəhər ötən səfərimlə müqayisədə daha da gözəlləşib. Oyunlara gəldikdə isə qələbə qazanacağımızı ümid edirəm. Amma təbii ki, əsas favoritlər İtaliya ilə Türkiyədir. Xatırladaq ki, Wales İsveçrə qarşılaşması saat 17-də başlayacaq. Bakı Olimpiya stadionu E qrupunun bu oyunu ilə yanaşı Türkiyə Wales və Türkiyə İsveçrə görüşünə, eləcə də 1/4 final mərhələsinin bir maçına ev sahibliyi edəcək.